Azərbaycan Respublikasının Prezidenti İlham Əliyev dekabrın 27-sində Azərbaycan Dövlət İnformasiya Agentliyinin Azərtacın yeni binası ilə tanış olub. Agentliyin idarə heyətinin sədri Aslan Aslanov dövlətimizin başçısına binada yaradılan şəraitlə bağlı məlumat verib. Döyüşlərdə ağır yaralanan daha 3 qazimiz Xəlilov Salih Aydınəlioğlu, Əliyev Qüdrət Məhəmmədoğlu, Babayev Orxan Səfəroğlu Yaşad Fondu tərəfindən Türkiyəyə göndərilib. Qeyd olunub ki, Yaşad Fondu tərəfindən Türkiyədən ölkəmizə gətirilən, həmçinin yerli həkimlərin rəyi nəzərə alınaraq qazilərimizin müvafiq müayinə, müalicə və reabilitasiya prosesi Türkiyədə davam etdiriləcək. Azərbaycan ilə Türkiyə arasında imzalanmış hərbi təhsil sahəsində əməkdaşlıq haqqında müqavilə çərçivəsində qardaş ölkənin Sparta şəhərində keçirilən növbəti komanda hazırlığı kursunu müvəffəqiyyətlə bitirən hərbiçilərimiz vətənə qayıdıblar. Bu barədə Müdafiə Nazirliyindən məlumat verilib. Şimal-Cənub Beynəlxalq Nəqliyyat Dəhlizinin önəmli hissəsi olan Sumqayıt-Yalama Dəmir yolunun yenidən qurulan hissəsində qatarların hərəkətinə başlanılıb. Bu barədə Azərbaycan Dəmir Yolları Qapalı Səhmdar Cəmiyyəti xəbər verir. Sumqayıt-Yalama Dəmir yolu xəttinin yenidən qurulması, yük daşıma və sərnişin daşıma fəaliyyətlərində vaxta qənaət, nəqliyyat vasitələrinin və infrastrukturunun istismarı xərclərində qənaət, ətraf mühitə təsirin azaldılması, təhlükəsizliyin artırılması kimi faydalar gətirəcək. Ukraynada son sutkada koronavirusa yoluxma sayı daha 2810 nəfər artıb. Bununla da ölkədə yoluxanların ümumi sayı 3.645.124 nəfərə yüksəlib. Həmçinin ölkədə gün ərzində 138 nəfər infeksiyadan ölüb. Beləliklə, Ukraynada COVID-19-dan ölənlərin ümumi sayı 94.838 nəfərə çatıb. Milli Hidrometeorologiya Xidmətindən verilən məlumata əsasən, Bakıda və Abşeron yarımadasında dekabrın 28-də hava şəraitinin dəyişkən buludlu olacağı, arabir tutulacağı, əsasən yağmursuz keçəcəyi gözlənilir. Şimal-qərb küləyi əsəcək, havanın temperaturu gecə 1-3 dərəcə isti, gündüz 8-11 dərəcə isti olacaq.